Salamu alaykum dəyərli qardaşlar, dəyərli bacılar. Allah bizləri, evladlarımızı, vaqitlərimizi və bütün müsəlmanları qorusun. İnşallah pis xəstəliklərdən, bəlalardan və müsibətlərdən. Baxın, ölməmişdən öncə insan insandan düşünməlidir ki, yəni mən bu yaşadığım həyatda nə eləmişəm və hansı əməl sahib olmuşam və kaş deyillər ha, kaş o şey eləmsəydim. Kaş bu şeyi get eləməsəydim, etməsəydim. Və yasə kaş hansısa bir insana bu sözü qəlbinə dəyməsəydim, kaş deməsəydim və hansısa bir yerə kaş getməsəydim sözləri var. Yəni bu kaş olmamaq üçün Allah Subhanahu taala bizə bu dünyada fürsət verib yaşamaq və əməllərimizin gözəl əməllərimizi, əməllərimizi düzəltmək üçün gözəl əməllərlə əvəz etməsi etməsi üçün Allah Subhanahu taala bizə məhlət verib və e, gözəl nemətlər bəxş edib təbii ki. Yəni bu körp sözün insanı o qiyamət gününə qədər, yəni öldüyü günə qədər təbii ki, öldüyü günə qədər Allah Subhanahu taala bizə məhlət verib ki, kaş orada axirətdə yəni deməmişdən deməmiş, əvvəl deməmiş, burada hər bir insan öz özünə sual verməlidir ki, mən bu gün nə etdim Allah üçün və bu kaş bu şeyi eləməsəydim. Və burdakı həyatdakı sıxıntı və üzüntü və problemlərdən ən böyüyü, ən böyük kaş olacaq bir şey, axirətdə bizimlə rastlaşacaq. Çünki axirətdə artıq kaş deməyin faydası olmayacaq heç bir kəsə. Allah